Baş sponsor Lazoni Bakı Məbədi mərkəzi. Sponsorlar Ameqo üç balıq yağları və Bizim Tarlə təqdim edir. Səhrin bu çağında oyananlar və elə Azərbaycan televiziyasını izləyənlər Sabahınız xeyir olsun. Telesəhər proqramı efirdədir. Biz yenə 3 saat sizin qarşınızda olacağıq və həmkarım Tofiq Həsənsoy da yanımızdadır. Sabahınız xeyir. Sağ oluram sənə Elə, salamlayırıq. Bütün tamaşaçıları həvəsiniz gözlər hər gün arzu edirik. Həftənin 3-cü günü düzəlim. 3-cü. Bəli, həftənin 3-cü günü. günü və 29 dekabr, dekabr, tarixi. dekabr tarixi sən artıq bugündən etibarən bu tarixi unutmayacaqsan. Əbədi yaddaşına həkk olacaq. Bəli, əziz tamaşaçılar, bu gün mənim Həmkarım Tofiqin qız övladı dünyaya gəldi. Təşəkkür edirəm, çox sağ ol. Bu xatırlatmandan <laughs> üçün etdiyin üçün. Təbrik <laughs> edirəm səni. Çox sağ ol, minnətdaram və bu əlbəttə gözəl bir sevincdir. Çox böyük bir sevincdir, fərəh hissidirəm. Bəli, sən elə bu sevinci də birbaşa əfərə gəlirsən bəli. Bu duyğuları yaşamaq, bu hissləri keçirmək və arzu edirəm ki, nə vaxtsa sən də bu hissləri ə təşəkkür edirəm. Və indi təqvimə keçid alacağıq. Bilmirəm nə vaxtsa bizim övlərlərimiz o təqvimə çəkiləcəyik. Bəli, elə bu gün də bir zamanlar kimlər çünkisə önəmli gün olub. Gəlin təqvimə nəzər salaq. Azərbaycan musiqiçisi, tarzan, bəstəkar və Azərbaycan tarını təkmilləşdirən sənətkar Mirza Sadıq 1846-cı ildə Üşədad oğlu Sazlıqcan tarı təkmilləşdirərək bu alətdə virtüoz oyunların imkanlarını genişləndirib. O, tara cingene və kök simlər əlavə edib. Simlərin sayı 5-dən 11-ə çatdırıb. Həmçinin tarın pərdə tutma sistemini tamamilə dəyişdirib. Onların sayı 27-dən 22-yə endirib. Sazlıqcan Azərbaycan muğamına əhəmiyyətli yeniliklər təqdim edərək Seygah və Nizə Hüseyn Seygahını təkmilləşdirib və Mahur muğamını yaxşılaşdırıb. Yazıcı, edebiyat şunaz, ictimai Hadim Ezze Ceferzade 1921-ci il dekabrın 29-unda Bakıda doğulub. Ədəbi fəaliyyətə 16 yaşında başlayıb və Ezray adlı ilk hekayəsini 1937-ci ildə Ədəbiyyat qəzetində çap etdirib. İlk kitabı 1848-ci ildə nəşr olunub, lakin Moskvağın xüsusi qərarı ilə satışa çıxmamışlar əvəz qadığını edilərək yandırılıb. Əzizə Cəfərzadənin nəsr əsərləri əsasən tarixi roman janrında yazılıb. O, müasir Azərbaycan nəsr tarixində bu janrı yenidən həyata gətirib. Xalq rəssamı. 2 dəfə dövlət mükafatı, şöhrət ordeni laureatı. Cəmil Nəcəfzadə 1929-cu il dekabrın 29-da Lənkəranda doğulub. 1948-ci ildə Əzim Əzimzadə adına Rəssamlıq məktəbini bitirdikdən sonra təhsini davam etdirmək üçün Moskvaya gedib, 1955-ci ildə Baqıya qayıdıb və Azərbaycan film kino studiyasında quruluşçu rəssam kimi fəaliyyətə başladı. O, respublikamızda və xaricidə keçirilən bir çox rəssamlıq sərgilərinin iştirakçısıdır. Fərdi sərgilərin məlifidir. Abşeron ritimləri Adgün kimi filmlərin qurucu rəssamıdır. Şair Pubisiz Üsrət Qəsəməli Axstafada doğulub, Azərbaycan Dövlət Universitetinin Jurnalisika fakültəsinə daxil olub. Bədii yaradıcılığı 1960-cı illərin əvvəllərindən başlayıb. 105-ci ədək şeirinə musiqi bəstələnib. Boş şəhərlərin harayı, mövzu üzrə improvizasiya Əm bizlərin keşiyində Sovet Azərbaycanına səyahət və digər sənədli filmlərin Afroditanın qolları, Qaraqaf əhvalatı bədii filmlərinin ssenaristi müəllifidir. Daha çox yazdığı sevgi şeirləri ilə tanınır. Məbəd mövzusunda yazdığı şeirləri ilə nüfuzətli Azərbaycan ədəbiyyatına yeni səhifə açır.